hər verilişə çıxmayan, yalnız və yalnız onlara üstünlük verən Röya bu dəfə də elə onları seçdi. Ekskluziv açıqlamalarını və şok layihəsini onlara danışdı. Diqqətli olun, Röya bu dəfə də dilini dinç saxlamadı. Röya yenə qəzəbləndi. Böyük kiçiyə hörmət qoyanda kiçik həmişə başını əyir onun qarşısında. Ona qarşı hansı sənətçilər haqsızlıq etdi? Sənətin balacası böyüyü yoxdur. Röya uzun illər türən yaşlı cavan sənətçilər arasında olan müharibəni yenidən alovlandırdı. Elə sən yaşın böyüdün, mən sənin qabağında əylim, əylim, əylim. Sən də belə göz, göz, göz. Səbir kəsədə olur axı. Kəniyə gəlib yorulmuşam dostların xəyanətindən Lah boğaza yığılmuşam taleyim bu qismətindən Röya ona qarşı illərdir sürən haqsızlıqları bir daha bağışlanmayacaq Deyirlər kinsizdir, amma məmkinim çox böyüdür Sənə qurban olum, elə qanunlar var ki, onları sən yazmışsan Onları pozanları, pozmaq istəyənləri mən bağışlaya bilmərəm Məni istəməyən adam belə Gizdində də olsa mənə qolaz. İstərsən qəlbimdən silim acıları, İstərsən bəxş edim sənə dünyalar. Elə bu məqamda xalq artisti Zülfiyə xan Babayeva da söhbətə qoşuldu. Zülfiyə xanımı öpüm, soram. Əl çəkin də bu qızdan da. Bir anda tutmuşuz, söhbətə nə qədər tutursun? Yaxşı olacaq. Çünki mən böylərim, mən xeyr dua veriblər. Səhnəyə çıxmaq, ölməyə gedmir ki. Gör, imkan olsa qalarsan orada, yaxşı. Bu gedişə böyülü edib, xeyr dua verənlər də olur. Zeynab xanım xanlarıva mənə xeyr dua verdi. Dəstəkləyəcək, orada Brilliant xanım var. Səmimidir ona görə. Röyanın qəlbindəki o gözəlliyi tamaşaçı görə bilir. Bəli, Brilliant xanım yanımdadır. Türkiyədədir, çox rahatam. Röya, bəs sənin Türkiyəyə gedişinə anar nə deyir? 2 aya qədər buna anar razı deyil idi. Amma artıq razılığını verib. Bəlkə qorxurdu, gedərəm, gəlmərəm. Hazırladığı layihələri ilə şov əhlini dəli edən Röya indi edəcəyi bu ekskluziv xəbərlə yenə də bütün diqqətləri özünə cəlb edəcək. İkinci mahnımız Əflatuna aiddir. Burcu Günəşin son mahnılarını yazan və axırıncı Burcu Günəşlə duetləri olandır. Gerçəklərlə yüzləşiyor insan, ər ya da geç. Ne karanlık odalardan, ne masallardaki cadılardan. Gülşənlə neçə dəfə mahnı barəsində danışmışıq, bir dənə o deyib ki, yox, mahnı verməyəcəm, duet oxuyacaq. Qalbdən ağrıların en hasını, qalmasın yerdə göz yaşımı. Necəb ilk layihə duetlə olmadı. Mən orada kimlənsə duetlə çıxsaydım, mən sizin ağzınızdan qutara bilməzdim. Duet oxudu, nəsə elədi. Röya bu gedişlə Türkiyə ilə kifayətlənməyəcək. Başqa dövlətdə də öz adımızı qaldırmaq istəyirəm. Ondan sonra da bir başqa dövləti nəzərimdə tutmuşam. Amma ona 3 ildən sonra. Bəlkə istiqamətin Hollywoodadır. Hollywoodda görə bilməzsiniz. Baxmayaraq anam ingilis dili müəlliməsidir. Amma sizi bir abur elə bilmərəm, ingilis oxuyum. Bir təsəvvür edirsiniz, mən ingilis nə oxusam, yerə dünya dağılsın. Röya bu şok açıqlamaları konsertlərin birində etdi. Gecənin ən maraqlı məqamında Röya yepyeni ayan mahnısında ifa etdi. Qorunsan, yürüyümü doğsan, gözəlimsan, görərim. Nə qədər ada yazılan mahnılar var? Yazıq kişilərə bir dənə mahnı yazılan. Röyanın deyəsən ürəyindən qız anası olmaq keçir. Mən Türkiyəyə hazırlaşdığım üçün ərimə demişəm ki, 48 kilodan o tərəfə gedə bilmərəm. Şok və ekskluzivlərini onlara edən Röyadan Bugünlük bu qədər. Təəssüfləməyə dəyməz. Çünki gələn həftə Röya haqqında növbəti səsküyə səbəb olacaq, açıqlamalar olacaq. Sadəcə bir həftə səbr edin.